Bir il bundan önceye kadar her şey farklıydı. Azerbaycan dünyaya torpaqlarının işgal altında olduğunu Qarabağ həqiqətlərinə çatdırırdı. Azerbaycanın dünyanın müxtəlif ölkələrində fəaliyyət göstərən səfirlik və konsulluqları, diaspor təşkilatları üçün də məqsəd eyni idi. Xarici toplumları məlumatlandırmaq və onlardan obyektiv reaksiya almaq. 2020-ci il sentyabrın 27-sindən isə hər şey köklü şəkildə dəyişdi. Azərbaycanın Ermənistana qarşı əks hücum əməliyyatı ilə başlayan 44 günlük vətən müharibəsi zəfərlə, qələbə ilə yekunlaşdı. Azərbaycanın Los Angeles'daki baş konsulu Nəsim Ağayev deyir ki, dünyanın harasında yaşamasından asılı olmayaraq, bu qələbə hər bir azərbaycanlı üçün qürur mənbəyidir. Şuşanın azad olunması xəbərini Cənab Prezident elan edəndə hər birimiz burada inanılmaz sevinç hissləri keçirdik. Azərbaycanlı olmağımızla, Azərbaycan vətəndaşı olmağımızla bir daha fəxr etdik. Əminliklə deyə bilərik ki, ötən bir il ərzində artıq qalib və güclü Azərbaycan xalqı və dövləti faktoru ABŞ-da da qəbul olunub. Gündəlik diplomatik işimizdə bunu müşahidə edirik. Ölkəmizin və xalqımızın daha böyük hörmət və rəğbət ilə qarşılanması bizi qürurlandırır və yeni-yeni işlərə həvəsləndirir. Baş konsulun sözlərinə görə Birləşmiş Ştatlardakı erməni lobbisi, xüsusilə radikal erməni daşnaqları müharibə dövründə də məkirli fəaliyyətlərini davam etdirir, Azərbaycana qarşı qərəzli, əsassız xəbərlər yayırdılar. Bu yalan məlumatların ifşası, ermənilərin ötən 30 ildə törətdiyi faciələrin Amerika ictimaiyyətinin mütəmadi şəkildə məlumatlandırılması post-müharibə dönəmində də olduqca vacibdir. Los Angeles'daki baş konsulumuz ingilis dilində 27 qısa film hazırlayaraq sosial şəbəkələr və digər vasitələrlə geniş yaymışdır. Onlardan bir çoxları dünyanın digər aparıcı dillərinə də tərcümə olunub. Həmçinin Kaliforniyadakı bir sıra Amerikalı jurnalistlər bu müddət ərzində Ermənistanın törətdiyi cinayətlər, erməni lobbisinin yalanları haqda məqalələr yazıb və televiziya verilişləri hazırlayıb və bu istiqamətdə iş davam etdirir. İsveçdə yaşayan həmyerlimiz, Azərbaycanın həmin ölkədəki ədalətli, haqlı səsini çatdıranlardan biri olan İradə xanım da Nəsimi müəllimlə eyni düşüncədədir. Müharibə başa çatsa, münaqişə bitsə də, indi bütün soydaşlarımızın üzərinə daha böyük öhdəlik düşür. Azərbaycan xalqının, Azərbaycanın haqlı səsinin dünyaya çatdırılması, yaşadığımız ölkədəki cəmiyyətə çatdırılması mühüm vəzifədir hamımızın qarşısında. İsveçin ikinci böyük şəhəri olan Göteborg şəhərində biz Zəfər Bayramı ilə əlaqədar tədbir keçirdik. Çox yüksək səviyyədə İsveçin bütün şəhərlərindən gəlmiş diaspor fəallarımız, mühazirələr, çıxışlar, fikir mübadiləsi etdik. Sözsüz ki, həqiqətlərimizin dünyaya çatdırılması bizim həmişəlik işimizdir. Niderlandda yaşayan soydaşımız Maysə Ağamirzəyevada yaşadığı ölkədə zəfərin bir illiyini qürurla qeyd etdiklərindən danışır. Artıq dünyanın hər yerində azərbaycanlıların başı dik, alnı açıq olduğunu fərəhlə bildirir. Bizim müharibəmiz bitsə də mübarizəmiz davam edir. Və mən əminliklə bildirmək istəyirəm ki, Lovatiyada yaşayan azərbaycanlılar bu mübarizədə də əvvəlki olduğu kimi alnı ağ çıxacaqlar və heç bir şəkildə mənfur düşmən bizə qalib gələ bilməyəcək. Çünki onlar artıq Azərbaycan kimi dərin və böyük bir dövlətin varlığından sözün əsl mənasında xəbərdarlar. Bugün mən xalqımıza müraciəti Haqa Ədalət Məhkəməsinin, Sülh Sarayının qarşısından edirəm və bu da təsadüfi deyil. Yəqin ki, hər kəsin məlumatı var ki, Azərbaycan və Ermənistan arasında məhkəmə gedir həmən Sülh Sarayında və Azərbaycanın Ermənistana qarşı qaldırdığı vəsatətə görə Ermənistan tərəfi cavab verir məhkəmədə. Bəli, artıq vəziyyət dəyişib. Azərbaycan qəhrəman oğullarının dillərə dastan olan 44 günlük vətən müharibəsi, məğrur qələbəsi nəticəsində regionda yeni geosiyasi reallıq yaradıb. Həm vətənlərimizin də dediyi kimi, erməni yalanlarının yayılması arealı artıq daralıb. Nə qədər böyük, zəngin icmaya malik olsalar da, onların dəyişə bilməyəcəyi bir şey var. Həqiqət, bundan sonra biz həmişə müzəffər xalq, qalib ölkə kimi yaşayacağıq. Ayşə İsazadə, Space Xəbər.